Saadlıda 2 avtomobilin toqquşması nəticəsində 1 nəfər ölüb, 3 nəfər isə xəsarət alıb. Saatda baş verən qəzada xəsarət almış şəxs xəstəxanada ölüb. Hadisə Saadlı rayonunun Qaranoru kəndi ərazisində qeydə alınıb. 2 minik avtomobilin toqquşması nəticəsində 4 nəfər xəsarət alıb. Nəticədə Saadlı rayon sakinləri 1956-cı il təvəllüdlü Cəfərov Nizami Kamran oğlu, 1958-ci il təvəllüdlü Səmədov Əvlülfət Ərəsli oğlu, 1979-cu il təvəllüdlü Minbaşıyə Feyruz Əziz oğlu və 1977-ci il təvəllüdlü Teymurov Şad Yunusuroğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralıların ikisi Sağdır rayon mərkəzi xəstəxanasına, digər ikisi isə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilən Nizami Cəfərovun həyatını xilas etmək mümkün olmayıb. Yaralı Şirvan şəhər xəstəxanasının reanimasiya şöbəsində dünyasını dəyişib. Fakla bağlı araşdırma aparılır.